2003-cü il mayın 21-də Suraxanı rayonunun Yeni Günəşli qəsəbəsində üzərində zorakılıq əlamətləri olan naməlum cavan oğlanın meydi aşkar edilib. Araşdırma zamanı mərhumun Azərbaycan Memarlıq və İnşaat Universitetinin 1-ci kurs tələbəsi və onun tamah məqsədi ilə qətlə yetirilməsi məlum olub. İkinci ildə orta məktəbi bitirən Şamxal Hümbətov elə həmin il Memarlıq və İnşaat Universitetinə daxil olub. Atası ağır xəstəliyə düçar olunduğu üçün bir ildən sonra Şamxal üçün ailəni dolandırmaqdan ötürü KAMAZ markalı avtomaşın alıb. May ayının 19-da dərsdən evə qayıdan oğlan tələbə yoldaşı Fəraim İsmailovun vasitəsilə hər biri 50 dollara olan 10 ədəd təkər almaq istədiyini deyib. Atası belə ucuz qiymətə təkər satılmadığını və oğluna aldadıldığını söyləsə də, Şamxal vurğulayıb ki, dostu onu aldatmaz. Bu səbəbdən atası ona 300 dollar pul verib. Təzəlikcən deyib ki, təkər var. Gəlib papasına deyib ki, papa təkər var, qrup yoldaşım var. O da deyib ki, heç kəsə demə evdə. Gətir pul, çox pul gətir, çox təkər var bizdə. Xalamın ərin tutublar. Xalam oğlu gəl komissiyonlar var, o satıblar. Bəs təkərlər var. İndi təkər satırlar da, əlim yandırdılar, satırlar. Bugün gəlməsin, biz o göndərir Şəkiyə. O daxılına yerləşdirmək, Şəkiyə gedən maşın burdan gedir də. Elə deyər ki, burdan keçəndə tökərsən mən qapıma da. Yoldaşıma deyib, yoldaşım razılaşmıyor, mən xəbərim yoxdur. Elə bir ki, bir həftə ondan qabağa deyib, razılaşmayıb. Deyib, hə, papa, yaxşı, gedmərəm, eyb yoxdur. Razılaşmayıb. Sonradan elə bir ki, zəng edirdilər. Deyirdim, kimdir valla zəng eləyən sənə, amma qrup yoldaşım. Deyirəm, indicə dərsdən gəlmişsən, sənə qrup yoldaşım, deyə zəng edir. Mayın 20-sində universitetdən gələn Şamxal Fəraimin təkər satan adamla danışıb, günün ikinci yarısında ona məlumat verəcəyini bildirib. Həqiqətən də axşam saat 17 radələrində İsmailov zəng edib. Onunla danışandan sonra Şamxal ailə üzvlərinə təkərlərin hazır olduğunu deyib və üzərində olan pulla Fəraimlə görüşməkdən ötürü Bakı Soveti metrosunun qarşısına yollanıb. Belə gedib, həmən günü də qayıtmayıb dala. O da elə bir mayın 20-si. 21-i də elə bir ki, nişanlısının adı günü idi. Ora gedəcək idi. Axşam gözləmişik, gəlməyib. Elə bir saat 10 idi, 11 idi. Zəng eləyirlər, zəng çatmıyor. Telefon söndürülüb. Həmin gecə Şamxal Hümbətov evə qayıtmayıb. Təxminən saat 22-dən sonra ona məxsus mobil telefona artıq zəng çatmayıb. Ata-anası bərk nigaran olduqları üçün qohumlarına zəng ediblər və Şamxalın onlara gəlib gəlmədikləri ilə maraqlanıblar. Səhərsi gün Suraxanı rayon polis idarəsi 33-cü polis bölməsinə Yeni Günəşli və Zığ qəsəbələri arasında olan düzənlikdə naməlum meydin tapılması haqda məlumat daxil olub. Səhər həmin günü bölmədə növbəçi idim. Deməli, üstündən bir yarım saat keçmişdi ki, saat təqribən 11-in yarısı olardı. Polis bölməsinə zəng gəldi ki, bəs Yeni Günəşli qəsəbəsində Nilgün kafesinin arxasında deməli, naməlum meyit var. Deməli, bununla qədər bölmədə əməliyyat qrupu olduğum üçün mən də bölmədə əməkdaşlarla biri də həmin yerə getdi. Axtardıq həmin yeri, tapa bilmədi, meyit aşkar olunmadı. Bütün gəzdi oranı, yəni, nə qədər axtarımıza baxmayaraq, yəni, tapa bilmədi meyidi. Sonra zəng vurub rəhbəriyə dedi ki, bəs belə şey edim, yəni mən özüm zəng vurdum, rəis edim ki, Ənvər müəllimə ki, bəs meyid aşkar olunmadı. Sonradan, deməli, mən rəisdən icazə aldım, özümə dedim ki, rəis, bəs mənim belə qohumum evdən çıxıb axşam gəlməyib. Bəs atası mənə dedi, mən onu axtarmağa getməliyəm, xahiş edirəm, mənə cəza verir, mən gedim onu axtarım. Deməli, getdim, deməli, uşağın əmsi ilə başladım Şamxalı axtarmağa. Həmin günü bütün morguları, bütün xəstəxanaları gəzdi, lakin nəticə vermədi. Axşam gəldi, əmsi gilə Əmircanda oturub çay içirdi, birdən işə zəyin vurum, görüm nə var, nə yox, həm də işdən cəza alıb çıxmışam. Axşam saat 10-un yarısı işə zəng vurdum, bəs mənə bölmədən növbəçi dedi ki, bəs o həmin o səhər verilən
o məlumat, o meyid aşkar olunub, harca bir yarım saat, bir saat bundan əvvəl təzədən həmin meyidi tapıblar. Orada neft mədəninin yanındadır, orada zibirliyin içində, orada. Nəsə, mən tez gəldim oran hadisə yerinə. Deməli, uşağın əmsi də gəldi, dözmə də gəldi. Nəsə, gəldi, gördük ki, Şamxaldır, əhmətdi, üstə uzanıb. Gözdə papasına gedəndə deyib ki, papası deyib ki, bək, kiminlə gedirsən sən təkər almağa gedirsən, kiminlə gedirsən, əgər belə oğlum yanında olub, ikisi də soldaşımın yanında. Deyib ki, şəkilidir. Adım deməyib, deyib, şəkilidir. Şəkili ilə gedəcəm. Həmən gün elə saat 6-da bilmişik, gəlməyib. Sonra hamı bilib ki, öldürüblər, bizə heç kəs heç nə deməyib. Sonra gördük, gətirdilər belə. İş üzrə təyin olunmuş məhkəmə tibbi ekspertizasının rəyində göstərilib ki, Şamxal Hümbətovun ölümünə açıq kəllə beyin travması fonunda qan sızma, başın yumşaq toxumalarının əzilməsi, döş boşluğuna nüfuz edən 30 ədəd dəşilmiş-kəsilmiş yaralar nəticəsində törənən kəskin qan itirmə səbəbi olub. Hadisə yerinə baxış zamanı rayon prokurorluğunun müstəntiqi və polis əməkdaşları tərəfindən məişətdə istifadə olunan qayçı, təxminən 8 kilogram ağırlığında daş parçası və onların üzərlərində qan ləkələri aşkar edilib. Torpağa hopmuş kənar hissələri nisbətən zəif görünən, orta hissədən daha yaxşı torpağa hopduğu qeyd olunan və deməli, insan tüklərini, baş tüklərini özündə əks elətdirən qan ləkələri və onun yanında isə sürtünmə, yəni süründürülmə, elə hissə bilin ki, sürünülmə vəziyyətdə ilkin tapılmış, yəni cənub tərəfdə tapılmış deməli, istiqamətə doğru istiqamətləndirilən qan damcıları istiqamətləndirilərək birinci qan tapılan yerə doğru gedən qan qana bənzər ləkələr aşkar olundu. Qeyd olunan sahədən açıq vəziyyətdə üzərində qana bənzər ləkələri olan əl tutacaq hissəsi yaşıl rəngli rənglə örtülmüş kəsici hissələri, kəsən hissələri əlvan metaldan olan qayçı aşkar olundu. Qayçının üzərində kəsən hissələrində əsasən kəsən hissələrində qan ləkələri, qana bənzər ləkələr aydın şəkildə görsənir. Fakt üzrə ilkin olaraq Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi qaldırılıb. İş üzrə keçirilən məhkəmə bioloji ekspertizasının rəyində göstərilib ki, qayçı və daş parçasının üzərində tapılan qan ləkələri mərhumun qan qrupu ilə eynidir. Yaxınlarına oğullarının öldürülməsi xəbəri veriləndən sonra ailə üzvləri bildiriblər ki, ötən axşam Şamxal evdən çıxarkən tələbə yoldaşı Fərahimlə görüşə yollanıb. Bu səbəbdən şübhəli şəxsi dindirməkdən ötürü 33-cü polis bölməsinin əməkdaşları İsmailovun təhsil aldığı universitetə yollanıblar və onu bölməyə gətiriblər. İlkin sorğu-sual zamanı o Şamxalın qətlə yetirilməsindən xəbərsiz olduğunu bildirsə də, sonradan tələbə yoldaşını öldürdüyünü etiraf edib. Deməli, gecə getdi, amma gecə tədbirimiz fayda vermədi. Səhərsi günü, yəni hadisədən bir gün sonra səhərsi günü, deməli, biz onların institutunda həmin o axtardığımız, yəni sonradan əməliyyat nəticəsində məlumat aldığımız Fərahim İsmailov müəyyən etdi və bölməyə gətirdik. Fərahim İsmailov burada bölmədə etiraf etdi ki, Şamxalı deməli o öldürüb və təbii ki, istintaq müddətində də o tam subuta yetirildi ki, deməli o onu tamah məqsədi ilə öldürüb, yəni heç bir burada deməli qız məsələsi olmayıb. Axtarış zamanı Fərahim İsmailovdan Şamxal Hümbətovdan götürdüyü $500 və nişan üzüyü tapılıb.
İstintak zamanı dindirilən İsmailov elan olunmuş ittiham üzrə özünü təqsirli bilərək göstərib ki, may ayının əvvəllərində universitetdə Şamxal yük maşınının iki təkərinin partladığını və buna görə təzə təkərlər aldığını deyib. Bu söhbətdən bir neçə gün sonra İsmailov yoldaşını təkər almaq adı ilə evdən çıxarıb, istənilən yerə aparmağının mümkünlüyünü yəqin edərək onu öldürüb pulunu ələ keçirmək qərarına gəlib. Fərahim Şamxalı aldadaraq deyib ki, güya onun əslən Şəki rayonundan olan Qamaz üçün təkər satan tanışının pula ehtiyacı var və o, buna görə təkərləri ucuz qiymətə satır. Öz növbəsində buna eşidən Şamxal razılaşıb. Ayın 19-unda metronun Xalqlar Dostluğu stansiyasından zəng edən Fərahim dostuna istədiyi qədər təkər olmasını bildirib. Sonuncu isə səhərə 10 ədəd təkərin pulunu düzəldəcəyini deyib. Mənim ki, kamazım var mənim. Almışam, vermişam bir dənə oğlana işlədir. Yani bu, iki dənə təkər var deyilsinizdə. Mən də gedib buna 4 dənə təkər almışam. 200 lir var. 2 milyonu da. Yani mən də gəldim, fikirləşdim. Getdim, həftən bir Şamxala yaxınlaşdım. Dedim ki, 25 lir mənə təkər var, bir dənə tanış oğlanda. İstəyirsən, sən alaq o təkər versən. Dedi ki, istəyirəm, hə, istəmirəm ki, təşkil elə alaq. Dedi, mən təşkil eləyərəm. Dedi, dəyib sözdür, nəzim başdı. Gəldim evə, qayıtdım, getdim, Xalqlar Dostluğu metrosunda, telefon işlədənlərdən buna götürdüm, zəng vurdum. Özü iyi telefon götürdüm. O benim telefonu. Dedim, Şamxal, təkər təşkil eləmişim, sabahlarım gedib götürərim. Sabah üçün dərsdə görüşdüm. Yoldaşını öldürmək planını düşünən Fərahim İsmailov məqsədini həyata keçirtmək üçün evdə olan elə bir əşya götürmək istəyib ki, anası həmin alətin olmadığını hiss etməsin. Anası mətbəxdə olan hər iki bıçaqdan istifadə etdiyi üçün onları götürmək fikrindən vaz keçib. Digər alət axtarışı ilə şkafları açıb baxarkən gözü çoxdan istifadə etmədikləri qayçıya sataşıb. Onu sağ cibinə qoyub və təxminən axşam saat 18 radələrində evdən çıxıb. Bir saatdan sonra Bakı Soveti metrosunun qarşısında Şamxalla görüşüb. Havanın qaralmasını gözləyən İsmailov yoldaşını bir qədər yuvatmaq üçün təkər satan yerlisinin onları dənizkənarı bulvarda kafelərin birində gözlədiyini deyib. Bulvara gəldikdə təbii ki, orada Fərahimin yalandan uydurduğu adam olmayıb. Daha 45 dəqiqə Şamxalı gözlətdikdən sonra Fərahim yoldaşından həmin adama zəng eləmək üçün mobil telefonunu istəyib. Telefonu alan İsmailov kənara çəkilərək təkər satanın əvəzinə xalası oğluna zəng edib və hal-əhval tutub. Şamxala yaxınlaşandan sonra Fərahim o adamın onları Yeni Günəşli qəsəbəsində öz qarajında gözlədiyini bildirib. Artıq təxminən axşam saat 21 radələrində dostlar metro ilə Xalqlar Dostluğuna, oradan isə 264 nömrəli marşrut avtobusla həmin qəsəbəyə gəliblər. Bir 10 dəqiqə qədər də orada dayandım. Gəldim sonra bura yeni günəşdə, 264-də marşrutda. Bir çıxartdım. Kertoma yana tap var. Köyçənənin belə izni bildiyi tap var orada. Harada? Yeni günəşdə bizim evdən baxanda belə görünür qabaqda. Zırh tərəfdə. Zırh tərəfdə. Dəyik bilmirəm, bu tərəfdə. Təpədə. Hə, təpədə. Orada biraz dayandım, hava qaralmışdı. Saat neçə olardı? Ona qalardı, 10 dəqiqə zar. Yəni, bəlkə də 10 olardı. Piyada getdi sonra? Piyada getdi, yəni 64 dəqiqə. Bu demir ki, mən ora apardım bu düzənliyə. Deyirəm, qaraj oyandadır da. Gətdik taxtı ora, dedi oğlan, o taxta dayanmışdı. Dedi oğlan gələndə, dedim, hə, indi bura gələr, yerimiz burada görəcəsiyor. Biraz dayandıq, dedim, Şampal yadınladı, belə bir söz işlətmişdim mən istədiyim yuxarədə. Dedi, hə, nədir ki? Dedim, və qız tərbiyalı ailəmizdir, nəsə mənlə zarafat eləmək istəyirsənsə, mənlə zarafat edə bilərsən, amma tərbiyalı ailəmizdə nəyə görə o, mən qızı istəyirəm deyə, qıza nəyə görə sən deməlisən ki, iki il bana neyin yerəm qızı, yaxşı qızı ölür, filan, üç-üçün. Bu artı mənə deyir ki, sən
Burada konuşan, ne bileyim, mənə söhbətlə qalayanmazsan, o yan, bu yan. Sözümüz düz alınmadı da burada. Dedim, şam qalca, bir bir qələt edəmişəm. Günah işlətmişəm. Heç kim bilməsin bu iş, bu talaq da. Usta, mən də qızı daha istəmirəm. Sən deyəmizdə, sən söylediğinizi mənə bağlayıb, nə arvad edək, saxlaya bilmərəm ki. Cibimdə də qayçı var, yerdən götürmüş. Nə var? Həmən o. Həmən gün, həftənin ikisi günü. Həftənin ikisi günü yox, həftənin ikinci günü. İkinci günü. Ay gecəsində. 20-ci günü. 20-ci May 2003-cü il tarixdə. Bəli. Səhər tezdən çıxandığa götürmüşsən evə. Yox, səhər tezdən götürməmişim. Evə gəlib, Pakistan'a, yəni qaydanda götürmə qoymuşdum. Onu da ona görə qoymuşdum ki, fikirləşirdim ki, Şampal belə üzür də istəməsə məndən. Vurub onun qolunu da belə yaralayasıyam. Yəsəm ki, bu sənə məndən nişanı qaldın da, bir də heç kimə sataşma. Saxdırsa da heç vaxt atma. Dedim, fəal olmaz da Şamxal, dedim, üzr istə, nə var? İstəmədim ki, sən kimisə yanında danışım sənə, sən kimisə yanında üzr istəyəsən mənə. Sınasan kimisə yanında, ikimiz olsun, sən biləsən bilmə. Sən qaçınca tutmuşsun əlində. Belə də, belə tutmuşsun. Qaçının hamısı, bütün o dəstəyi sənin əlində idi. Dəstəyi mənəndir. Parmaqlarına keçirilməmişdi. Yox. Belə tutmuşdun. Vurdum bu boynuna. Aha. Qalxdı, belə baxdı, mən nağardım deyib, istədi mənə fırlasın, mən də bundan tutdum. Fırana-fırana belə cəhz olur. Ha, yıxıldınız, hər ikiniz. Ha, belə. Ha. Ayağınız da, başı, beliniz də dəyib bu daşa. Ha, elədir. Ha, sonra? Durdu, qaçdı, mən də onun dağınıza qaçdım. O, buradan durub qaçdı. Ha, hara qaçdı? Qaçdı, belə sonra. Belə, bu tərəfə. Ha. Yolu kəsdik, burada yıxıldı. Yıvurdum, yıxdım onu. Deməli, badalaq verib, sən onu burada yıxdın. Ha, badalaq verdim, yıxıldı burada. Təxminən buralara. Yıxıldı durdu ayağa, kim qalxı ayağa, qalxı. Gördüm qan belə buralarından axır. Yaşı-yaşı kimi insan da öldü bu. Kirləşdim, şimdi damarız adı qırılırsa, ölər də. Boynundan vurdu dərək. Bizim pulu mənə ver. Burda. Biz ki, əvvəl mənə də nə istəyirsən, verim sənə. Bizi nə varsa çıxar, pulu mənə ver. Pulu aldım, şimdi telefonu da ver. Fikirləşdim ki, gedərəm telefonla ki, məsələ zəhmət. Verdi, söhüş söydü. Mənə ana söhüş söydü. Nə qədər pul? Pulu saymamışam. Aldım, astım cizmi elə. Sonra da saymadım. Sonra saydım, 5 dənə 100 dollar idi. 500 dollar? Bəli. Bu, bir də nə markalı telefonu idi? Belə, Motorola. Yox, bilirəm Motorola, əl telefonudur. Əl telefonudur, belə asılan Motorola. Motorola, aydındır. Aha. Yıxıldı bura. Yıxıldı sonra? Yıxıldı da, yıxıldı durdu, pulu aldım, telefonu aldım, söhüş söydüm mən. İstədim vurum, qaçdı. Para qaçdı? Eləsin qaçdı. Burada iki dənə belə qarşısından attım, burada. Alındı. Bəli. Qarşı gedə-gedə iki dəfə qarşı mələdim. Belindən vurdum. Belisi. Yavaşlandı, əlimi attım ki, tutum, yıxım. Köynəyə gəldi əlimə, dastım, sırdım, çıxartdım köynəyə. Belə bu sağ əlimi. Attım arxaya, qaçdım dalını. İstədim boğazından vurum qarşısına ki, kəfəliyə özü çıxın dedim də. Boğazından vurmaq istədim. Su burasından qarşı. Sinəsindən. Sinəsindən. Neyse, daha başladım, dalınca vura-vura durmağa. Bir də vuranla iki dənə, üç dənə kimi haradasa vurdum. Dalından azadan vurmuşam da çox vurmuşdum. Təxminən nə qədər? Təxmini sayın deyə bilmərəm onu. Bunu təxminən də təxminən. Nədir? Mən istəyirəm özün deyəsən də təxminən deyəm. Təxminən bilmirəm, nə mən? Bu, çox olub da. Çox olub, hə? 10-dan, 15-dən çox. Nə deyim, bəlkə də 15 olur. 15. Yaxşı, sonra? Heç nə, qayçına. Bir də vurmaq istəyəndə çıxdı mənəmdir. Yox, tələsmə, hələ burada deyil axı, bu qan başqa yerdə də var. Hə, mən onu danışıram da. Başqa çıxmış, bəli. Qaçqın tutdu, sənin əlindən aldı, sonra. Dədi, bu da mənə vursun, əlimindən tutdu. Qaçqınla, qaçqını tutdu, əlindən aldı sənin. Yox, qaçqını vuranda əlimindən tutdu, qaçqı uzatdı belə. Qaçqını aldı, istədi mənə vursun, əlimi uzatdım, qaçqı buramışam, istə buramışam. Qaçını astı qırağa. Atmayı bax, hələ davam edəyirsiniz. Yox. Hə, qaçını astı sonra. Qaçını astı. Hansı tərəf astı təxminən? Güyən.
Bir göster gör. Təxminən hara düşür? Təxminən bilmirəm belə. Yatmışdı bu, axdı bu yana. Yatmamışdı, yıxılmışdı. Yıxılmışdı da, yıxmışdım mən onu. Axdı bu yana. Bu tərəf. Bəli, bu tərəf. Tamam. Sonra məsələn bir üçdən sən aparatı elə ox. Başladım mən buna vurmağa. Nə ilə? Alı mənə. Yumruğuna. Yumruğuna. Hə. Yumruq vurdum. Bir üçüncü yumruğu vuranda əlim belə açıq oldu. Parmağım kesti ağzına. Kesti dişi. Yine burada. Burada hep sahibim. Ha, bu yerinizi değişmişsiniz değil mi? Yerinizi değişmişsiniz. Kesmeyin. Hansı formada değişti o yerin? Böyle tuttu mu istedim fırlasın. Ben özümün de fikir oldu ki çatım kırağa da. Ayaklarını böyle kaldırırdı. Kestim böyle tarafa. Bunu getirebildim bir yana. Ha, ha. Elim kesti ağzına. Şinel. Elim buralar yaralandı. Sonra? Evet, durdum ayağa gördüm, bunda duraq taqat yoxdur da. İşdən kəsib gün. Kəsdim bu yandan bir qaq. Sürü yeri yaparmısan da, sürü, burada sürünmə yeri var. Hə. Sürüdün apardın. Və oradakı, orada da qan var axı. Gəl bura, gəl göstər. Göstərim sənə. Görürsən, baxış zamanı buralardan da qan aşkar olunur. Qana bənzər izlər aşkar olunur. Bax, görürsən nə qədər çox? 1, 2, 3, 4, 5. Şamxal Hümbətovun xəstə ata-anasına rəhm edib, onu öldürməmək yalvarışlarına baxmayaraq, Fəraim İsmayılov xüsusi amansızlıqla yoldaşına qayçı ilə 30 zərbə indirib. Evə qayıdanda anası onun üzərində qan ləkələrini görərək nə baş verdiyini soruşub. Cavab olaraq Fəraim dostu ilə gəzərkən naməlum şəxslərin onlara hücum edib telefon tələb etdiklərini və bu səbəbdən həmin adamlarla dalaşdıqlarını bildirib. Mərhumdan götürdüyü pulu sayarkən məbləğin 500 dollar olmasını görüb. Səhərsi gün universitetə gedərkən dostunun telefonunu zibil qutusuna atıb, ehtiyat edib ki, tələbə yoldaşları Şamxalın telefonunu tanıyacaqlar. Yox, təhliyə gətirmişdim, bunu niyə soyurdum bəs, bunu niyə alırdım, bunu yavrum, niyə alırdım? Aldım ki, təhliyə. Təhliyəsən, o məqsəddən sən onu bunu alırdın. Amma xəstəmədim, yandırdım ki. Amma yox, tələsməyin, deyəcəksiniz o. Amma siz bunu, pulunu almışsınız. Düzdür mü? Məqsədiniz gətir, deyirsiniz ki, güya, sizin deməkdən qədərsiniz ki, gətirirsiniz ki, orada Ramilə ilə dərin arasındakı münasibətlər var. Amma bilirdin ki, cibində pul var. Amma bilirdin ki, cibində də pul var və öldürürsün ki, onun da pulu götürəsin. Həm də 10 fikirləşirdim ki, orada. Düzdür mü? Bəli. Həm də 10 fikirləşirdim ki, orada gələrlər məndən sorsalar, evdə deyər ki, məsələn, şəkiliyinə çıxmışam. Deyirəm ki, məsələn, mən evdə olmuşam, bilməmişam, bəlkə pula görə kim sapağı öldürürdü, nədir, ona görə pulu götürürdü. Əsas məqsədim orada o idi. Bu xəstəyənin deyil, sonradan yalan düşürdü ki, məsələn, puldur da götürmüşüm, pulun alaraqsan ki, xəstəlik, pulun eyni yaşayır. Zərər çəkənin sözlərinə görə 18 yaşlı Şamxalın həyatına son qoyan dosta inamı olub, hansı ki onu həmin gecə yeni günəşli ilə zıq qəsəbələri arasındakı düzənliyə aparıb. Mərhumun anasına qaytarılan pulların arasındakı 50 dollarlıq əskinaz isə ən acı xatirədir, çünki onun üzərində oğluna məxsus qan ləkələri qalıb. Ancaq ölüm versənlər. O cavandırsa, mən də balam cavan idi, mən balam qocadır, geyirdi ki. O da tələb idi, o nişanlısı qalıb, onun hər şeyi qalıb. O mən hər şeyim idi, hər şeyim. 2003-cü ilin oktyabr ayında iş üzrə ibtidai istintaq yekunlaşıb, Fəraim İsmayılovun təqsirləndirilməsinə dair məhkəmə prosesi hakim Əli Sultan Osmanovun sədirliyi ilə keçirilib. Məhkəmə hesab edib ki, istintaq orqanı tərəfindən təqsirləndirilən şəxsin törətdiyi əməl Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla adam öldürmə, 120.2.11-ci quldurluqla əlaqədar adam öldürmə, 181.2.5-ci və 181.3.3-cü quldurluq, silah və ya silah qismində istifadə edilən əşyalar tətbiq edilməklə və zərər çəkmiş şəxsin sağlamlığına ağır zərər vurulmaqla törədildiyi də maddələri ilə düzgün təvsif edilib.
Həmin il noyabr ayının 4-də əslən Şəki rayonundan olan 1984-cü il təvəllüdlü Fərayim İsmayılov ağır cinayətlərə dair işlər üzrə məhkəmənin hökmü ilə qəti olaraq 15 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum olunub.